Selfly smartfonla kamera olan dronun birləşməsidir. 9 mm-lik telefon qabıdır. O telefonunuzun əsas hissəsinə bağlanır. Onun HD kamerası var. Selfly şəkilləri çəkmək üçün yüksək keyfiyyətli stabilizasiyadan istifadə edir. Dron telefon aplikasiyası vasitəsilə idarə olunur. Ekranda idarə düymələri, eləcə də xüsusi çəkilişlər üçün avtomatik pilot seçimi var. Dron havada sabit qalır. Onu istədiyiniz yerə çıxarıb asanlıqla idarə edirsiniz. Dronun kamerasındakı görüntülər Wi-Fi vasitəsilə smartfona bağlanır. Telefonda görüntüyə baxıb onu istədiyiniz kimi idarə edə bilərsiniz. Daha böyük görünmənizi istəyirsinizsə, telefondan kameranızı əlinizə yaxınlaşdıra bilərsiniz. Telefon bu görünüşləri uçuş komandalarına çevirəcək, beləcə dron sizə doğru yaxınlaşacaq. Tam doldurulmuş selfie havada 5 dəqiqə qala bilər. Bu isə 20 ədəd selfie üçün çəkmək üçün yetərlidir. İndiyədək hər kəsin telefonunda ön və arxa kameraları var idi. İndi isə artıq üçüncü kamera da var. Amma bu kamera telefondan ayrıla bilir. Siz dronu uçurtmursunuz. Siz şəklinizin necə çəkildiyini idarə edirsiniz. Şirkət ilin sonuna tək selfie-yi bazara çıxarmağı planlaşdırır. Onun qiymətinin 140 dollar olacağı gözlənilir. ABŞ daxilində çatdırılma pulsuz olsa da, digər ölkələrə bu əlavə 20 dollara başa gələcək.